görsən səmada tənha qarğa var. Ona qorxuyla baxma, onu qorxuyla süzmə. Dünyanı tutub durmur hətta qoca qarğalar. Özünü itirdiklərindən ötürü çox da üzmə. Bir gün görsən səmada tənha qarğa var. Ona qorxuyla baxma, onu qorxuyla süzmə. Dünyanı tutub durmur hətta qoca qarğalar. Özünü itirdiklərindən ötürü çox da üzmə. Baxır altındakı yumurtalara ana qarğa. Bu ağ yumru sətlər altında həyat var. Desələr də qarğalara uzun ömürlüdür. Onlar üçün də vaxt amansız, ömür qısa həyatlar. Nə qədər mərhələlər keçəcək yumurtalar. Gecələr soyuyacaq, qızaraq gün ortalar. Ana unudacaq özünü bala çıxarmaq üçün. Balalar xatırlamasa da hətta bunu sonralar. Çıxmır fikrindən bu fikir ananın bir anlıq. Fikirlər qarışıq, beyin dumanlı. Qalxır qaldırır dimdiyin qürurla dayanır. Məhv etmə hissi keçir içindən yumurtalarını. Deşir dimdiyilə 4 yumurtasını ardarda. Birdən dayanır yüksəkdən qarıldayır qarğa. Neynədim mən, məhv etdim 5 həyatdan 4-ünü. Alsa belə ömrümü, qalmalı son yumurta. Bir gün görsən səmada tənha qarğa var. Ona qorxuyla baxma, onu qorxuyla süzmə. Dünyanı tutub durmur hətta qoca qarğalar. Özünü itirdiklərindən ötürü çox da üzmə. Bir gün görsən səmada tənha qarğa var. Ona qorxuyla baxma, onu qorxuyla süzmə. Dünyanı tutub durmur hətta qoca qarğalar. Özünü itirdiklərindən ötürü çox da üzmə. Səmada qanad çalır, süzərək yeri. Cavan qarğa qayğısız dönəcək geri. Bilmədən nələr gözləyir onu yuvada. Neçə il gərək olacaq açmaq üçün bu sirri. Yuvadan uçuşur yolunmuş lələklər. Anasın kimsə amansızca öldürüb uçub. Haqq ədalət ana hardasız mələklər. Niyə o namərd məni gözləməyib qaçıb? Qarşısında məhv olmuş bir ömür və bir həyat. Tapanacan qatilləri yaşayacaq narahat. Özünə söz verir qisas almadan ölə də bilməz. Səhər bu fikirlə oyan, gecə bu fikirlə yat. Uçur yuvadan uzağa, başlayır axtarış. Gəzir ətrafda bütün hər yeri, qarış-qarış. Düşür birinin izinə isti yaz gecəsi. Tapmalı hamısın, bu sanki bir yarış. Bir gün görsən səmada tənha qarğa var. Ona qorxuyla baxma, onu qorxuyla süzmə. Dünyanı tutub durmur hətta qoca qarğalar. Özünü itirdiklərindən ötürü çox da üzmə. Bir gün görsən səmada tənha qarğa var. Ona qorxuyla baxma, onu qorxuyla süzmə. Dünyanı tutub durmur hətta qoca qarğalar. Özünü itirdiklərindən ötürü çox da üzmə. Əl saxla bir soruş olsun ədəbin. Dedi qatil qarğa boğub əsəbin. 8-likdən sonuncusu bu mənəm, doğrudur. 7-sini öldürdün soruşmadan səbəbin. Öldürdüyüm qarğaların mənə çatmadı gücü. Neçə ildir uçuram tapıb məhv etmək üçün. Sən onlardan fərqlisən, güclü həm də ağıllı. Odur ki möhlət verirəm sənə şərh etmək üçün. Bilirdim gələcəksən biz eyni nəsildən. Və bilirəm izləyirsən bizi hansı fəsildən. Öz yumurtalarını yedi sənin mərhum anan. Bu xəbər yaman sarsıtdı hamımızı qəfildən. Nəsil qərarı yektil ömrünə son qoyulsun. Bütün görüb duyanlara da qoy bu dərs olsun. Axı bu ən ağır imtihandır bir nəsil üçün. Kimsə öz can parçasına tərs olsun. Sənə amansız görünən bizim hərəkət bütün nəslin yektil qərarı idi. Fəqət sənin üçün ana ölümü, doğma can itkisi. Ona görə hakim kəslib həyatına bu nifrət. İndi qərar ver, seçim sənin. Bəli, mən əmri icra edənlərdən biri. Amma ki unutma, məni belə öldürsən, bu ölüm sənin ananı qaytarmayacaq geri. Bir gün görsən səmada tənha qarğa var. Ona qorxuyla baxma, onu qorxuyla süzmə. Dünyanı tutub durmur hətta qoca qarğalar. Özünü itirdiklərindən ötürü çox da üzmə. Bir gün görsən səmada tənha qarğa var. Ona qorxuyla baxma, onu qorxuyla süzmə. Dünyanı tutub durmur hətta qoca qarğalar. Özünü itirdiklərindən ötürü çox da üzmə.